Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün birdəfəlik müavinətin təyin olunması şərtləri müəyyənləşir. Bununla bağlı sosial müavinətlər haqqında qanuna dəyişiklik layihəsi Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Dəyişiklik ilə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün müavinət Əmək Məcəlləsinin 21-1-ci maddəsi nəzərə alınmaqla İşğaldan azad edilmiş ərazilərdə işləmək üçün azı bir il müddətinə bağlanmış əmək müqaviləsi olduğu da təyin olunacaq. Müzakirələrdən sonra dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Dəfələrlə qeyd etdiyimiz kimi, sülhü istəyənə, onu qoruyana sülh məramlı qüvvə deyilir. 2 il öncə Azərbaycanın Rus sülh məramlıların Qarabağa gətirilməsinə razı olmasında məqsəd sülhün təmini, Ermənistanın hərbi birləşmələrinin və erməni terrorçularının oradan çıxarılması idi. Axara istinadla xəbər verir ki, bu sözləri Rus sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı birləşmələrinin üzvlərinin Ağdam və Xocalı rayonları ərazisində döyüş mövqeylərinin möhkəmləndirilməsi üçün mühəndis işləri aparması haqqında danışan Türkiyənin ölkəmizdəki keçmiş hərbi attaşesi General Yücəl Karaoz deyib. Onun sözlərinə görə, sülh məramlılar onları olan inam və etibarı itirib. İkinci Qarabağ müharibəsi zamanı Vladimir Putin Ermənistanın KTMT-yə müraciətinə Qarabağın Azərbaycanın suveren ərazisi olduğunu və heç bir dövlətin ərazisinə hücum edilmədiyi cavabını verməsini hamımız xatırlayırıq. Ortada imzalanmış 10 noyabr bəyanatı var. Əfsus ki, Rus sülh məramlılar nə Ermənistanın hərbi birləşmələrini, nə terrorçuları Qarabağdan çıxardı, nə də təxribatların, terror fəaliyyətlərinin qarşısını aldı. Onlar sülhə töhfə verəcək fəaliyyət göstərə bilmədi. Terrorçuların hansısa bir ölkənin ərazisində özünə səngər qazması, müdafiəyə hazırlaşması, döyüş hazırlığı görməsi qəbul edilməsi. Yəni, bunu etmək nə Azərbaycanda, nə Rusiyada, nə də Fransada mümkündür. Rusiya dövləti öz ərazisində hansısa silahlı birləşmələrin, terrorçu dəstələrin göz görə-görə fəaliyyətinə razı olarmı? Əlbəttə ki, yox. Sahib olduğu ərazidə öz suverenliyini və toxunulmazlığını qorumaq beynəlxalq hüququn, milli dövlətçiliyin əsas şərtlərindəndir. Azərbaycan da eyni məntiqlə hərəkət edərək bu təxribatın qarşısını alıb və bundan sonra da alacaq. Sülh məramlılardan gözlənilən erməni terrorçuları və Ermənistan hərbi birləşmələrini son nəfərinə dək Azərbaycanın ərazisindən çıxarmaqdır, deyə Yücəl Karaoz vurğulayıb. Müvəqqəti olaraq qida və dərman məhsullarına ƏDV dondurulmalıdır. Biz əhalinin yaşamasına müsbət təsir edən addımlar atmalıyıq. Bu sözləri Milli Məclisdə keçirilən büdcə müzakirələri zamanı millət vəkili Fəzail Ağmalı deyib. O, uşaq pulu məsələsinin də cəmiyyətdə aktiv müzakirə edildiyini xatırladıb. Məncə, sosial yardım uşaq pulu formasında cəmiyyətə transfer olmalıdır. Ünvanlı sosial yardım vəsaiti uşaq pulu kimi kompensasiya edilsin və məsələyə bir dəfəlik son qoyulsun, deyə deputat vurğulayıb. Azərbaycan Yüksəliş Partiyasının başqanı Anar Əsədlinin ölkədən çıxışı məhdudlaşdırılıb. Bu barədə Anar Əsədli özü məlumat yayıb. O, bugün Türkiyəyə səfərə gedərkən ölkədən çıxışına qadağa qoyulduğunu öyrənib. Bugün Ankaraya səfərim vardı və məlum oldu ki, ölkədən çıxışıma Daxili İşlər Nazirliyi tərəfindən qadağa qoyulub. Hazırda Heydər Əliyev havalimanındayım. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin rəhbərliyi məlumatlandırılıb, deyə o bildirib. Qeyd edək ki, Daxili İşlər Nazirliyi Azərbaycan Yüksəliş Partiyasının rəhbəri Anar Əsədlinin ölkədən çıxışına qadağa qoyulması ilə bağlı yayılan məlumata münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə Əsədlinin barəsində tətbiq olunan bu qərara səbəb iki vətəndaşın dələduzluqla bağlı nazirliyə etdiyi şikayətdir. Belə ki, partiya rəhbəri yalan vədlər verərək onlardan birindən 150 min, digərindən isə 10 min Amerika Birləşmiş Ştatları dolları alaraq mənimsəyib. Hazırda hər iki müraciətlə bağlı Daxili İşlər Nazirliyində araşdırma aparılır. Anar Əsədlinin ölkəni tərk etməsinə qoyulan məhdudiyyət də məhz bu araşdırmalarla əlaqədardır, deyə nazirlikdən bildirilib.
Milli Məclis əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsini birinci oxunuşda təsdiq edib. Qanun layihəsi Milli Məclisin noyabrın 18-də keçirilən plenar iclasının gündəliyinə daxil edilib. Mövcud qanunvericilikdə pensiya yaşına çatan və 2006-2008-ci illər aralığında fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı il yanvarın 1-nə dək olan sığorta stajı 25 il, 2023-cü ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanır. Layihəyə əsasən, sığorta stajının müddətinin 3 il artırılaraq 2026-cı ilə qədər uzadılması nəzərdə tutulur. Pensiya yaşına çatan və 2006-2008-ci illər aralığında fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı il yanvarın 1-nə dək olan sığorta stajı 25 il, 2026-cı ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanacaq. Bu dəyişiklik amnesiya xarakteri daşıyır və pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsinə xidmət edəcək. Heç kim Ukraynanı Polşa ərazisini bilərəkdən bombaladığı iddiası ilə çıxış etmir. Bunu Polşa prezidenti Andrzej Duda bildirib. Onun sözlərinə görə, Ukrayna tərəfinin baş vermiş hadisənin araşdırılmasında iştirakına heç nə mane olmur. Polşa prezidenti bir müddət öncə isə Ukrayna nümayəndələrinin raket insidentinin təhqiqatında iştirak edə bilməyəcəklərini, sadəcə onlara iş materialları ilə tanış olmağa icazə veriləcəyini bildirmişdi. Xatırladaq ki, 15 noyabr gecəsi Polşanın Ukrayna ilə sərhəddəki Lublin ərazisinə 2 raket düşüb. Hadisə nəticəsində 2 mülki şəxs həyatını itirib. Əvvəlcə raketlərin Rusiya məxsus olduğu bildirilsə də, araşdırmalardan sonra bunun Ukraynanın hava hücumundan müdafiə sistemlərinə aid olduğu üzə çıxıb. Ermənistanın baş naziri Nikol Paşinyan İstintaq Komitəsində şahid qismində dindirilib. Erməni kütləvi informasiya vasitələrində verilən məlumata görə bu barədə komitədən bildirilib. Qeyd olunub ki, 2022-ci il mayın 4-də Ermənistanın bir qrup yüksək rütbəli məmurunun 44 günlük 2-ci Qarabağ müharibəsində vəzifə səlahiyyətlərindən sui-istifadə etməsi halları ilə bağlı cinayət işi üzrə ibtidai istintaq başlayıb. Proses istintaq komitəsinin baş hərbi istintaq idarəsinin xüsusilə mühüm işlərin araşdırılması şöbəsində davam etdirilir. İdarənin rəhbəri Rafael Vardaryanın sözləri görə müharibədə ölən hərbçilərin yaxınları Paşinyanın dindirilməsini və istintaqa cəlb olunmasını tələb ediblər. İranın Zahidan şəhərində cümə namazından sonra dini lider Seyid Əli Xameyniyə qarşı çıxışlar baş verib. Zahidan şəhərinin sünni imam cüməsi Möhləvi Əbdülhəmid cümə xütbəsi zamanı 2018-ci ilin noyabrında baş verən etirazları xatırladıb. 2018-ci ilin noyabrında ölkədə davam edən etirazların əsas səbəbi insanların narazılığı, cəmiyyətdə azadlığın və ədalətin olmamasıdır, deyə o bildirib. Namazdan sonra insanlar Xameyniyə ölüm şüarı səsləndiriblər. Qeyd edək ki, Möhləvi Əbdülhəmid son bir neçə həftədə Zahidan əhalisinin polis tərəfindən güllələnməsindən sonra İranın siyasi açıq şəkildə tənqid edir. Birgə büdcə yardımı proqramı çərçivəsində Ermənistan, Fransa İnkişaf Agentliyi və Asiya İnkişaf Bankı arasında kredit sazişləri imzalanıb. Bu barədə Ermənistan Maliyyə Nazirliyi məlumat yayıb. Ermənistan və Fransa İnkişaf Agentliyi arasında 100 milyon avro məbləğində kredit sazişi, Ermənistanla Asiya İnkişaf Bankı arasında eyni məbləğdə kredit sazişi imzalanıb. Sənədləri Ermənistanın Maliyyə Naziri Tigran Xaçatryan, Fransa İnkişaf Agentliyinin Şərqi Avropa, Yaxın Şərq və Asiya Departamentinin direktoru Cyril Belli və Fransanın Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri An Luyo imzalayıb, deyə məlumatda bildirilib. Asiya İnkişaf Bankı adından isə sazişi bankın Ermənistan nümayəndəliyinin direktor müavini Huping Huang imzalayıb. Qeyd olunur ki, dövlət maliyyəsinin əsas məqsədləri dövlət maliyyə idarəçiliyinin effektivliyini gücləndirmək, pul və kapital bazarlarını inkişaf etdirmək, yaşıl iqtisadiyyata keçid üçün strateji çərçivəni hazırlamaqdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-12, gündüz 14-17 dərəcə, Bakıda gecə 10-12, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 753 mm civə sütunundan
766 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10, gündüz 16-21 dərəcə. Dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.